1988-1992-ci illər ərzində qeyd olunan cinayətlər planlı şəkildə davam etdirilib. Ermənistan hökuməti Qara Bağ və Qrum komitələri tərəfindən Qərbi Azərbaycanın 185 yaşayış məntəqəsindən 250 minlərdən artıq Azərbaycanlı öz doğma torpaqlarından evə şeyindən zorla qovulmaqla, deportasiyə və təqibə 216 Azərbaycanlı erməni silahlı qüvvələri tərəfindən xüsusi amansızlıqla qəsdən öldürülməklə soyqırım mərus qayılıb. Bu barədə Azərbaycan Baş Prokurorluğunun yaydığı məlumatda əksini tapıb. Qeyd edilib ki, 1948-1953-cü illərdə 150 minlərdən çox Azərbaycanlı Ermənistan SSR ərazisindəki dədə-baba yurdlarından kütləvi şəkildə və zorakılıqla sürgün edilib. Minlərlə insan, o cümlədən qocalar və körpələr ağır köçürülmə şəraitinə, kəskin iqlim dəyişikliklərinə, fiziki sarsıntılara və mənəvi iztirablara dözmüş ərə həlak olub. Xatırladaq ki, Qərb Azərbaycan İcması İctimai Birliyi, Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi və Əsir və İtkin düşmüş, qirov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının müraciəti əsasında Azərbaycan Respublikası Baş Prokurorluğunun İstintaq İdarəsində araşdırma aparılıb.